yerləşən iki mərtəbəli 5 otaqlı əzlərim. Evimizin arxasında hələ artıq şeyləri yığmaq üçün bir ayıldamı. Gördüyünüz kimi əziz izləyicilərim, həyətdə bar verən növbə növməyib ağaçları. Əzizləyicilərim, gördüyün kimi evimiz 700 torpağın içində yerləşir. Giləcəkdə belə qeşin şıqafı var. Qatovka. Görürsünüz. Bura bizim mətbəximiz. Bura sanuzel. Burada da yataq otağı. İndi əzizləyicilərim, gidən evimizə ikinci mərtəbəsində tanış olalım. Əzizlərim, evimiz qeydiyyətin kimi 7 sot torpağın içində yerləşir. 2 mərtəbəli, 5 otaqlı, sənətli paket qutucadır. Qiyməti 148 min manatdır. Burada yeni bir ev otağımız var. Burada da yine otağımız var. Umur 5 otaqdan ibarətdir. Əziz izləyicilərim, evdə 3 sanuzel var. Həm 2-ci mərtəbədə, həm 1-ci, həm də həyət üçün. Evimizin qiyməti, qeyd etdiyim kimi 148 min manatdır.